ata yurdu Farizmiz farlı oğul olmasa. Kişi elin tacı olar, arvah çuğul olmasa. Varın mülkün həddin aşıb, sel tək coşub çağlasın. Qədirdə qiymətdə heçdir, başda ağıl olmasa. Kədər səndən peri düşər, üzüqlər şən olsan. Halal mayan zaya gedər, oğurlara tən olsan. Qotur keçin əkiz doğar, bədnəzərdən gen olsan. Evlatların ailə qurar, qonşun paxıl olmasa. Əbülfət, yazdır sözləri, qoyma düşsün itbata. Zər qədrini zərgər bilər, ehtiyac yox isbata. Əsl şair, vaxt olanar bir gün minər urvata. Yazdığından qazancımıb, şöhrətə qul olmasa. Yazdığından qazancımıb, şöhrətə qul olmasa. Ağır şərili gəlir. Dağların qoynu sərindim. Burada 100 yaşa da yaş demək olmaz. Əli dolu gələn o əli ilə insafla baxanda vallah yaş demək olmaz.
Yamaç da çəkdi, yal da çəkdi. Bulağın yarpızı ətə yətəkdi. Qıy vuran qartallar zirvədə tək, hər uçan zirvəyə quş demək olur. İllər ömür üstə illər gətirər. Amma bilən olmaz nələr itirər. İlyas dost adına qələm götürər. Coşma sərəyi, coş demək olmaz.